Əziz tamaşaçılar, hazırda bəlkə də bir çoxlarımızın indiyə kimi özünə verdiyi bir suala belə deyək, aydınlıq gətirəcək. Artıq ölkəmizdə 2015-ci ildən etibarən məzun evi sosial müəssisəsi fəaliyyət göstərir. Nədir bu məzun evi? Bir çoxlarımız istər-istəməz rastlaşmışıq ki və özümüzə sual vermişik ki, biz internatda, yəni valideyn himayəsindən məhrum olan uşaqlar bilirik ki, internata yerləşdirilir və onlar 18 yaşına çatarkən həmin uşaqların taliyi necə olur? Doğrudan da əslində çox maraqlı bir sualdır. Yəni, taliyinləri necə olur? Və burada onlar çöldə mi qalırlar, yoxsa dövlət onlara necəsə yardımcı olur bu məsələdə? Və yeri gəlmişkən, elə bax, burada da məzun evi, sosial müəssisəsi məhz həmin uşaqların, həmin yeniyetmələrin artıq deyə köməklərinə çatır. Və burada hətta bir məqam da var ki, həmin məzun evi ilə təmin olunan o yeniyetmələr, o şəxslər 6 ay müddətində bütün kommunal xərclərdən azad olunurlar. Amma burada böyük ehtimal artıq müəyyən bir bu 6 ay möhlət mühit kimi verilir ki, yəni iş tapmaq məsələsi var, yəni onlar işlə təmin olunsunlar ki, daha sonra öz yaşayışlarını təmin edə bilsinlər. Eynən, eynən və doğrudan da alqışlanası bir addımdır və bu məzun evinin sakinləri həm də buradan belə deyək ki, bir sıra xidmətlər təklif olunur ki, o xidmətlərdən də yararlana bilirlər və 2015-ci ildən bu yana qədər bugünə qədər fəaliyyət göstərən bu müəssisədə bizim əməkdaşımız olub və həmin o məzun evinin fəaliyyəti ilə tanış olub və eyni zamanda məzunlarla daha yaxından tanış olub, onların təkliflərini, problemlərini dinləyib, qayğılarını soruşub və ətraflı, əlbəttə ki, növbəti sujetimizdə. Bura məzun evidir. Sakinləri isə valideyn himayəsindən məhrum olan internat məktəblərinin məzunlarıdır. Abşeron rayonu ərazisində yerləşən sosial müəssisə lazımi məişət avadanlıqları inventarlarla təchiz olunub. Məzun evinin sakinləri həm də burada bir sıra xidmətlərdən yararlanırlar. Və mən özüm də burada qazanxana operator vəzifəsində işləyirəm. 2017-ci ildə ikinci binamız ki var, oruna təmin olmuşam, oradan almışam mənzili. Sənədlərimi toplayıb Təhsil Nazirliyinə təqdim eləmişəm. Oradan da ki, sənədlərim düz olduğundan göndəriblər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə. Oradan da bir neçə həftədən sonra zəng gəlib ki, siz mənzillə təmin olunursunuz. Evlə təmin 2015-ci ildə təmin olunmuşam evlə. 2019-cu ildən də işlə təmin olunmuşam. Bağban vəzifəsi ilə. Sənədləri verdik. Müəyyən sənədləri onlar da qəbul elədi, biz də işə daxil oldu. Evlə təmin olunma ilə onun da bağlı, o vaxtı Sosial Müdafiə Nazirliyinə müraciət etdik, ərzə ilə bağlı. Bir neçə internat uşaqlara müraciət etdiyi kimi mən də müraciət etdim və müraciətimə baxıldı. Hər şey araşdırılandan sonra mənə bu ev təmin verildi. Müəssisənin nəzdindəki ictimai yaşı obyektlərində binada yaşayanlarının özlərinin işləməsi nəzərdə tutulub. Bundan əlavə müəssisənin nəzdində xalça və tikiş sexləri yaradılıb ki, həmin sexlərdə həmçinin müəssisənin kafe və mətbəx, bərbərxana, ticarət salonu, stolüstü oyunlar, internet salları, çamaşırxana və s. kimi ictimai yaşı obyektlərində məzunlar işlə təmin edilib. Müəssisə 3 binadan ibarətdir. Birinci bina 2015-ci ildə, ikinci bina 2017-ci ildə və üçüncü bina 2019-cu ildə inşa edilmişdilər. Ümumilikdə məzun evi xidmət müəssisəsində 365 məzun yəni sakin olaraq yaşayır və müxtəlif sosial xidmətlər, cümlədən hüquqi, sosial hüquqi xidmətlər, sosial psixoloji xidmətlər göstərilir. Ümumilikdə ötən dövrdə bu kateqoriyadan olan 650-yə yaxın şəxs mənzillə təmin olunubdur. Bundan başqa müəssisənin nizamnaməsinə əsasən, burada yaşayan məzunlar ailə qurduqları halda ailə üzvlərini həmin yaşayış sahəsinə köçürmə hüquqları da var. Ələkbər Salih, Emin Tağıyev, Teleseher.